Avtomatı, qumbaratanı və digər silahları görüb təəccüblənməyin. Bura hər hansı ixtisaslaşmış təhsil müəssisəsinin atış otağı deyil. Sadəcə orta məktəb binasındakı gənclərin çağırışa qədərki hərbi hazırlıq sinifidir. Hərbi hazırlığına bağlı fən kabinələrində əyani vəsaitin olmaması uzun müddət tartışılı mövzular siyasında olubdur. Hal-hazırda yeni istifadəyə verilən məktəblərdə bununla bağlı əyani vəsaitlər şagirdlərin ixtiyarına verilir. Belə ki, hərbi hazırlıq kabinələrində əl qumbaraları, piyada və tank əleyhinə olan minalar, həmçinin atıcı silahlar şagirdlərin ixtiyarına veriləcəkdir. Belə ki, yeni məktəblərdə istifadəyə verilən fən kabinələrindəki silahlardakı lazer tuşlayıcılardan şagirdlərə hədəfə dəqiq atəş açma imkanı da veriləcək. Bu isə hərbiyə tam olaraq şagirdlərin hazırlanmasında böyük bir təkan verəcək. Yeni istifadəyə verilən və əsaslı təmir olunan orta məktəblərin gənclərin çağırışa qədərki hərbi hazırlıq fənnini tədris etmək üçün bu vasitələr nə dərəcədə lazım olduğu hər kəsə məlumdur. İndi məktəblilər hərbi sursatlarla daha yaxından tanış ola və əskər olacaqları dövrdə bu silahlardan asanlıqla istifadə edə biləcəklər. İş vərəqləri ilə dərsimiz keçirilirdi. Bu gün müşkür ki, gözəl şərait yaradılıb bizə. Hərbi dərslərimiz çox, bugündən sonra daha yaxşı dərslərimiz keçiriləcək, silah sursatlarımız gəlib, çox gözəl, çox gözəl nailiyyətlər əldə edəcəyik. Çalışacağım ki, şagirdlərimiz əsgər kimi yetişsin. Çağırışa qədər ki, fən kabinetlərində quraşdırılan proyektorlar vasitəsilə Azərbaycan ordusu haqqında olan materiallar şagirdlərə nümayiş etdiriləcək. Dərslikdə bu cür üsullardan istifadə şagirdlərdə həm ordu quruculuğu barəsində geniş məlumatların olmasına imkan verəcək, həm də hərb sənətinə böyük maraq yaradacaq. Tank əleyhinə minalar verilib, əl qumbarası verilib, Kalaşnikov avtomat silahları verilib, tapancası verilib, 7.62 mm Kalaşnikov avtomat silahı, bir də 5.45 mm avtomatın optiki lazeri başlığı ilə praktiki atəş hazırlığının keçirilməsi var. Minalar qarşısına çıxan da birinci gün anlamalıdır ki, bu ilk növbədə bu minadan necə qorunmaq olar. Bizim üçün çox önəmli bir şərtdir ki, bunları öyrənmək, yəni gələcəkdə də əskəri xidmətinə lazım olacaq. İndi biz də bilirik, yəni necə istifadə edəcəyik, əl qumbarası necə, silahda necə istifadə edəcəyimizi yəni çox yaxşı biləcəyik. Əvvəlki illərdə bizdə silah sursat yox idi. Biz yalnız onların şəkillərini görməklə kifayətlənirdik. Onların hamısının sökülüb yığılma qaydalarını bilirik. Müharibə şəraitində rast gəlinəcək bütün mümkün variantlar, yaralanma, kimyəvi şualanmaya məruz qalan bölgələrdə davranış qaydaları və bu kimi faktları əks etdirən məlumat lövhələri də fən kabinetlərində asılıb. Elmir Həsənov, Daşqın Abdullayev, Xəyyam Rəsulov, Mirələhbər Hüseynov, Ağcabədi, Beyləqan.